Mən sizə indi tərcümələri də deyəcəm qısa, amma bilirəm ki, məhəbbətlə qulaq asırsınız. Cavanlara xüsusilə bunu mən işarə eləyirəm. Gördünüz ki, rahatçılığınız pozulsa, rahatçılığınız itəndə Maidə surəsinin 16-cı ayəsini oxuyun. Günah işlətmək meyliniz olsa, görsünüz ki, günaha təşviq olursunuz, günaha tərəf gedirsiniz, Zümər 53 oxuyun. Üzülsəniz belə, üzülmək, kədərlənmək olsa belə, Bəqərə surəsinin 25-ci ayəsini oxuyun. Əgər nə isə əlinizdən itirdinizsə, qardaşınızı, doğmanızı, bacınızı, oğlunuzu, bilmirəm, pulunuzu, şöhrətinizi əlinizdən verdinizsə, itirdinizsə, Yusuf surəsinin 87-ci ayə, 87-ci ayəsini oxuyun. Adamlar var, bəzən deyir də, yoruldum. İstəyirsiniz yorulmayasınız, İstəyirsiniz yorulmayın. Bilirəm, başınızla işarə edirsiniz, bəli. İnşirah surəsinin 4-cü və 5-ci ayəsini oxuyun. Ya imkanınız varsa bütünlükdə İnşirah surəsini oxuyun. İndi mən bunun açıqlamasını sizə mən verəcəm. Kim evində 3 şeyi təşviq edərsə, o ev huzurlu olacaq. Səbri, şükrü, qənaəti. Evinizdə bunu təşviq edin. Səbri, şükrü, bir də qənaəti. Mən ki, bayaqları dedim ki, narahat olduğunuz zaman Zümerə 53 oxuyun. Allah Peyğəmbərə buyurur, ey Peyğəmbər, de. Ərəbcə vaxt yoxdur mən bunları deməyə. Çünki mən surənin adını demişəm, ayəsini də demişəm, baxa biləcəksiniz, amma tərcüməsini deyirəm sizə. Allah Teala buyurur, ey Peyğəmbər, de. Mənim adımdan özdə qullara de, mənim adımdan, Allah buyurur, mənim adımdan qullarıma de, ey mənim günah etməklə özlərinə zülm etməklə həddini aşmış bəndələrim. Adam var, o qədər günah eləyib, günahın sayı yox, hesabı yox. Allah buyurur ki, qullarıma de, günahın həddini aşmış qullarıma de ki, Allahın rəhmətindən ümidinizi kəsmin. Subhanallah. Günah eləmirsən, Allah səni bağışlayacaq. Yolu var da, əstəğfirullah Rabbi və tuğbi ilə, ümidsiz olma. O günahları bağışlayan Allahdır, sən onun qapısına ged, Allah deyir bağışlayacağım, nə etsən bağışlayacağım. Amma bir neçə günahdan başqa. Bir neçə günahlar, hamımız elə başa düşərsiniz ki, Hacı Surxay Quran ayəsini deyir, Zümər 53, Allah bağışlayır, nə istəyirsə ged eləyin, sonra tövbə, o ayrı mövzudur. Bir neçə haqq var, qul haqqından başqa. Qeybət eləmirsən və digər işlər görmürsən, bəli, o bağışlanılmayacaq. Qul bağışlamasan. Əgər üzüldünsə, Bəqərə 25 bayaqları oxudum. Əgər bəndəmizə nazil etdiyimizə, yəni Quran-ı Kərimə şəkkiniz varsa, siz də ona bənzər bir surə gətirin. Yəni, Allah Teala bizə anladır ki, üzülmə, heç vaxtı üzülmə, sarsılma, kədərlənmə. Qısa dedim. Əgər bir şey itirmişsinizsə, Yusuf surəsinin 87-ci ayəsi, bilirsiniz Quran nə buyurur? Həzrəti Yaqub övladlarına buyurur, oğullarım, gedin Yusifdən və qardaşından, Yusif və qardaşı kim idi? Binyamin. Bəli, Yusifdən, Binyamindən bir xəbər bilin. Allahın mərhəmətindən ümidinizi kəsmin. Allahın mərhəmətindən yalnız kafirlər ümidlərini kəsəcəklər. Adam var, deyir ki, üsyan eləyir, əstəğfirullah Rabbi və tuğbi. İlahi, bir dənə oğlum var idi, onu mənim əlimdən aldım. Subhanallah, bu nə günahdır? Bu nə yanaşmadır? Bu nə Allahla danışıq tərzidir? Allah Teala buyurur ki, ümidinizi üzmün, əgər mən bir şey səndən alıramsa, onun yaxşısını sənə verəcəm.